Bir neçə gündür Rusiyada etirazlar davam edir, aksiyalar davam edir və Navalnyanın azadlığa buraxılması üçün və Putin getməsi üçün şüarlara səsləndirilir, minlərlə insan saxlanılıb. Bu proseslər Azərbaycan üçün təsir edə bilər. Mən əvvəla sizə təşəkkür edirəm. Bilirsiniz necədir, Fərid bəy? Düzdür, Rusiyada avtoritar rejimli və son mitinglə Rusiya boyu oldu və Peterburqda, Moskvada yüzlər, minlər adamlar demək olar çıxdı, yəni sanksiyalaşmamış mitingə müsbət demək olar. Amma siz baxın, Rusiyanın arasına baxın, Rusiyanın əhalisinə baxın və elə götürək çox yox, ABŞ-da sonu kongres baskınını biz görsək, Fransada olan pandemiyada aksiyaları götürsək, müqayisədə görsək ki, olanla müqayisədə Rusiyada daha zəifdir, miting baş vermiş və gözlənilən idi də. Amma bizim nəsə cəmiyyət Rusiyada nəsə bir qığılcım olan kimi, yəni Fransada, Amerikada daha böyük miqyası hərəkətləri olanda heç kəs demir, Fransa, Amerika dağılır. Amma Rusiya haqqında bu sözləri deyirlər. Yəni, biz başa düşürəm, yəni ki, bizdə biraz bir qərb yönümlülük var müxalifətin bir hissəsində. İnsanlarda bir Rusiya, anti-Rusiya etirazı var. O, haqqlıdır. Məsələn, mənim bu yaxınlarda bir çıxışım oldu. Bizə Rusiyada bu cür münaqişələr, aksiyalar sərf edir. Ona görə ki, Rusiya demokratik ölkə olur. Rusiya heç vaxt demokratik ölkə olmayacaq, Fərid bəy. Bu dövlətin xamını elə yoğrulub ki, bu dövlət demokratik olanda dağılmağa gedir. Bir dəfə demokratik Yeltsin dövründə oldu, az qala dağılırdı. Putin tez gəldi, təzdən avtoritar rejim qurdu, saxlaya bildi. Və bu xamır, Rusiyada, Çində bu dövlətlər xamını elə yoğrulub ki, bunlar demokratik ola bilməzlər. Onlar kimi dağılacaqlar, bu mümkündür. Ona görə ki, mən istəyirəm ki, Rusiyada vəziyyət dəyişsə, Azərbaycan bundan xeyir götürəcək. Rusiya dağılsa laf əla. Zaten Rusiya dağılmalıdır. Hər imperiya dağıldığı kimi Rusiya da dağılmalıdır. Çünki Rusiya müasir bir imperiyadır. Bu, bu da böyük ərazi, 20-yə yaxın müxtar respublika olan bir ölkə. Adi məsələdir ki, bu vaxtı ilə bunu işğalçılıq siyasəti ilə bunu alır və indi adını qov federasiya, amma imperiyanın davamıdır. Rus imperiyasının, Sovetlər Birliyinin, indiki Rusiya federasiyası, həmin o Rus imperiya dövlətinin davamıdır. Bizə bu imperiyanın dağılması əlbəttə ki, Türk İslam dünyasına bu maraqlarına cavab verir, bu heç şübhəsizdir. Amma biz başqa yöndən baxaq, Rusiyanın, bilirsiniz, Rusiyada iki dəfə inqilab oldu, Fərid bəy, baxın, 1917-ci ildə Rus Burjuva inqilabı oldu, onun hesabına 1918-ci ildə Azərbaycan Cumhuriyyəti quruldu. Biz bundan xeyir götürürük. Sonra 1991-ci ildə Sovetlər Birliyində inqilablar oldu, Sovet Rusiyası, Sovetlər Birliyində, hansısa ki, Azərbaycan daxil idi. 1988-ci ildə bu proses başladı. Hətta 1986-cı ildə ilk belə deyək, Almatada olan mitinglarda bu başlandı. 1991-ci ildə onun hesabına Azərbaycan müstəqilliyini bərpa etdi. Yəni Rusiyada həmişə çaxlaşma olanda Azərbaycan bundan xeyir götürür. Ona görə Rusiyada bu vəziyyətdə çaxlaşma olmasın. Mən demirəm, mən Rusiyada Navalny gələcək, Rusiya dağılacaq. Amma Navalny-nin gəlməsi indi Rusiya Putin deməkdir. Putin də Rusiya deməkdir. Sabah Putin gedən kimi Rusiyada vəziyyət dəyişdir və Navalny kimisi biri gələnə istər istəməz bu arada mərkəzdən qaçma proseslər baş verəcək. Düzdür, Navalny demokrat deyil, Yeltsin kimi. Navalny Putindən də şaministdir, milliyyətçidir. Amma istər istəməz Putin kimi bir 20 ildir bu qurulmuş struktur gedəndən sonra Rusiyada istər istəməz mərkəzdən qaçma prosesləri gedəcək. Məsələn, Kadırovu götürək, Çeçenistan indiki başçısı. O Putinə sadiq adamdır. Sabah Putin gedən kimi Kadırov Navalnyə tabi olacaq mı? Zaten Kadırov Moskva qanunları qabul edir, sırf Putinə tabidir. Sabah Putin gedən kimi Kadırov Navalnyə kimisinə tabi olacaq mı? Ona görə bu proseslər Azərbaycan maraqlarına cavab verir və demirəm ki, məsələn, bu mitinglər gətirib indi bugün sabah bəzələr ki, 2 aya Putin gedəcək zəl. Yox, mən onu demirəm. Amma bu artıq Navalnyə projesi, məsələn, Ukrayna kimi bir tandem vardı, Kalamonski, Zelenski, qərbin bir tandemi var, milyarder Kalamonski və müxalif lider, yeni proje Zelenski gətirdilər Ukraynada prezident elədi. Eyni də Rusiyada həmən paralel qəlbin projesi gedir. Milyarder Xodorkovski, Yahudi oligarx, indi Avropada oturub, yəni türbisi də həbsxanadaydı, 10 il Putinə əf yazdı, çıxdı, sonra ölkəni tərk etdi və siyasi lider olaraq Navalny. Həbii qəlbin projesi də Kalamonski, Zelenskinin Ukrayna projesini daha böyük miqyasda Xodorkovski, Navalny projesi kimi Rusiyada tətbiq etmək istəyir. Amma nəzərə alın, Rusiya Ukrayna deyil. Adi Ukraynada bu inqilablar nə ilə nəticələndi? Ölkə 20%
ərazisini itirdi. İndi fikir verin, Rusiya kimi büyük bir ölkədə, 20-yə yaxın muxtar respublikası olan ölkədə bu prosesdən nəyə gətirib çıxara bilər? Bu gün Navalnyanın hakimiyyətə gəlməsi üçün nə qədər real görsənir? Hələlik real görsənmir o qədər, yəni 100% episentrini götürəndə, amma ildən ilə Navalnyanın hakimiyyətə gəlməsi daha real görünür. Artıq bu adam artıq qərb ondan ayrı oldu ki, Rus müxalifətinin lideri Navalnyadır. Və bilirsiniz, o dünən həmən o şaxtalı havada küçələrə çıxan insanlar vardı, şənbə günü idi, səfərəm dünən, yox, sıra gün. Onların çoxsu heç də Navalnyanın pərəstişkarlardır, etiraz edirlər Putin rejiminə. Musad Putin rejiminə etiraz edir, Navalnyanın mitinglərinə çıxır. Onların hamısı Navalnyanın elektoratı görür, fərqdir. Amma Navalnyanın adında bütün o etiraz elektoratı qərb birləşdirə bildi. Pasistan radiusu böyüyə bilərmi? Bəli, böyüyə bilər. Yəni, digər ölkələrdə də eyni proseslər başlayabilər mi? Məsələn, Azərbaycanda, dünyada iki ölkə var ki, mən Azərbaycan segmentini mən götürürəm. Dünyada iki ölkə var ki, oradakı olan proseslər Azərbaycan təsir edir. Biri Türkiyədir, biri Rusiyadır. Fikir verirsiniz, Türkiyədə hər seçkidə Azərbaycan iki yerə bölünür Türkiyədə hər seçkidə. Özümüz bunu şahid olur, ən azı sosial şəbəkələrdə. Türkiyə və Rusiya tarixən Azərbaycana həmişə, bu son Qarabağ müharibəsini göstərir. İki dövlətin təsiri altında bu müharibə başladı və bu müharibə də hələlik dayandı. Yəni bu ikinci, bu mərhələsi dayandı. Bu Türkiyə və Rusiyada olan proseslər istənilən halda Azərbaycana təsir edir. Fərqli, təbii ki, Rusiyada olan proseslər post-sovet məkanına, o cümlədən Azərbaycana istər müsbət, istər mənfi təsir edəcək. Amma mənim fikrimcə, Rusiyada olan proseslər Azərbaycana müsbət təsir edir, nə baxımdan Qarabağ açısından. Biz bir dəfəlik o Xankəndi məsələsini həll edə bilərik. Çünki Moskvanın başı özünə qarışacaq. Necə ki, biz bu 2-ci Qarabağ müharibəsində ABŞ-ın başı özünə qarışmışdı, prezident seçkiləri marafonu ilə biz necə bu məsələni 85% irəliyə bildik. İndi eynən də Rusiyada bu məsələlər ara qarışsa, biz 15% də tam inşallah öz xeyrimizə həll edə bilərik. O baxımdan, o açımdan da bəli, Rusiyada bu ayaqlanmalar Azərbaycana sərf edir. Yenə görə Navalnı aspektində yox, Navalnilərə gəlsin. Yenə deyəm, Navalnı Putinə betər şavinistdir. Amma Rusiyada ara qarışmaq aspektində bəli, Azərbaycana bu maraqlarına cavab verir. Onda belə başa düşmək olar ki, Rusiyada proseslər şiddətlənərsə, qızışarsa, Azərbaycan öz ərazilərində olan Rus sülh məramlarına çıxaracaq. Bəs zaten Fərid bəy, 1990-cı illərin əvvəlini biz necə çıxartdıq ki, Yeltsin Rusiyası ilə ara qarışmış. Rusiyada 1991-ci və 1993-cü ilə 2 il arasında 2 dəfə hakimiyyət dəyişikliyi cəhdi oldu. Yəni ki, birinci hakimiyyətdə 1991-ci il avqustunda QKÇP təzədən kommunistlər demokratları istər Qarbaçov, istər Yeltsin tandemini hakimiyyətdən götürmək istədilər, alınmadı. Ya bunu ilə də Belavez razılaşması oldu və SSR rəsmən dağıldı. Yeltsin yəni bunun qarşısını aldı. İkinci də 1993-cü ilin səfərlərimizə oktyabr ayıdır. Rusiyada vitse prezidentlə parlament spikeri Rusko ilə Xazbulatov birləşdirir prezidentə qarşı, Yeltsinə qarşı çevriliş eləmək istədi və Yeltsin tankları göndərdi parlamentə, parlamenti tanklar atəşə tutdular və Rusko ilə Xazbulatov həbs edildi. Biz həmən o 1992-93-cü ildən Rus ordusunu çıxartdıq. Həmən hansı vəziyyətdə Rusiyanın başı özünə qarışmışdı. Çeçenistan orada müstəqillik elan eləmişdi. Tatarstan burada az qala müstəqillik elan eləyirdi. Yəni nə demək ki, Rusiya daha vaxt vəziyyət qarışanda və mərkəz zəifləyəndə Moskvada Rusiyanın özünə mərkəzdən qaçmaq amillər çoxalanda Azərbaycan bu fürsətdən həmişə istifadə edib. Eynən bəli həmən o məqamda biz ordumuzu çıxarda bilirik. Biz onun bədəlini bərk ödədik. Tərtərə qədər bizi ruslar qovdular. Əslində ermənilər qovmamışlar, ruslar qovmuşlar, onun bədənini bərk ödədik. Amma indi artıq əmənki Azərbaycan dövründə artıq inanmıram tərtərə qədər qova bilərlər bizi. Əksinə biz onları Xankəndiyə qədər qovmuşuq. Və fikir verin, Putin Rusiyası, güclü Rusiya dönəmində biz onları Xankəndiyə qədər qovmuşuq. Sizin fikir verin, sabah Rusiyada vəziyyətdə isə, mərkəz zəifləşsə, Putin öz hakimiyyəti uğruna çarpırsa, görün biz necə vəziyyətdə öz xeyrimizi dəyişə bilərik. Amma təbii rəsmi Bakıda operativ bu məsələlərdə iştirak eləməyi bacarmalıdır.